Polis etirazçıları sakitliyə dəvət etsə də bu baş verməyib. Asayiş keşikçiləri ilə fermerlər arasında toqquşma olub. Mən bugün kənd təsərrüfatı yarmarkası olduğu üçün buradayım. Mən hər il bura gəlirəm. Amma bugün bizi çevik polis qarşılayır. Emmanuel Macronun iştirakından gözləntiləriniz nələrdir? Heç nə. İndi heç nə. Bizi polislə qarşılayır. Bura evimizdir. Yarmarkada polisin nə işi var? Daha ondan heç nə gözləmirəm. Fermerlərin Həmkarlar İttifaqı liderləri ilə görüşən Macron daha sonra ticarət yarmarkasını gəzməli idi. Etirazlar fonunda sərginin açılışı və prezidentin gəzintisi xeyli yubanıb. Birinci kısa müddətli məqsəd odur ki, yarmarka din şəkildə keçirilməlidir. Siz burada qəzəb nümayiş etdirirsiniz. Mən bunu bütün fermerlər üçün deyirəm. Siz tribunaları sındırmaqla heç bir həmkarınıza kömək etmirsiniz. Siz bunu etməklə yarmarkanın işinə mane olursunuz. İnsanları qorxudursunuz. Fransa prezidenti yarmarkada fermerlər, qida emalçıları və pərakəndə satıcılarla qısa görüş keçirib. O, 3 həftə ərzində fermerlərin Həmkarlar İttifaqı nümayəndələrini və sektorun digər maraqlı tərəflərini Yelisey sarayına dəvət edəcəyini bildirib. Paris təsərrüfat sərgisinin 9 gün ərzində təxminən 600 min ziyarətçini qəbul edəcəyi gözlənilir. İlkin Əli, Xavər Zayrova, ASTV Xəbər.